Bugünkü dərsimizdə cahiliyyə məsələlərin cahiliyyə əhlinin əlamətlərindən 5-ci məsələyə gələcək. Bu da ki, çoxluqla dəlil gətirmək, dəlilə baxmadan, sübutlara əsaslanmadan çoxluğu dəlil götürmək. Cahiliyyə məsələlərindən 5-ci odur ki, onlar həmişə çoxluğu dəlil gətirirdilər. Yəni çoxluqla öyünürdülər. Çoxluqla qürurlanırdılar. Kim ki, o toplum ki, o cəmaat ki az idi, onları batil sayırlar. Bu deyil, cahillərin məsələsidir. Çünki haqq üzərində olmaq çoxluqla və ya azlıqla bilinmir. Haqq üzərində olan nə vaxt bilinir? O insan ki, haqqa tabidir, istər az olsun, istər çox olsun. Yəni, burada müəllif buyurur ki, bu deyil, onların deyil, dəlilləridir ki, kim o cəmaat ki, onun ətrafında çox insan toplanıb, onlar haqq yolundadır, o insanlar ki, azdırsa, deməli, onlar nədir? Batil yoldadır. Və Allah tala başqa yerdə buyurur ki, Quran-ı Kərimdə, əksinə, haqq yolunda olan kimdir? O kəslər ki, dəlilə, sübutlara əsaslanırlar. Haqqı batildən dəlil və sübutlarla, Quranla ayırırlar. Onlar da haqq yolunda olan. Çünki Allah tala Quran-ı Kərim buyurur ki, وَاِنْ تُتِ أَكْثَرَ مَنْ فِي الْأَرْضِ يُضِلُّكَ اَنْ سَبِيلِ اللَّهِ اِنْ يَتَّبِعُونَ اِلَّا الظَّنَّ وَاِنْهُمْ اِلَّا يَخْرُصُونَ Ən-Əm surəsi 106 buyur ki, əgər sən yer üzərində çoxluğa tabi olsan, səni Allah yolundan uzaqlaşdırarlar. Yəni, Allahın yer üzərində qoyduğu sünnəti odur ki, çoxluq həmişə düzgün yolda olmur. Haqq yoluna gedənlər az olub. Həmişə də belə olub. İn yəttəbi'una illə zan. Onlar ancaq zənnə tabi olurlar. Həmçinin buyurur ki, Vələkin əksərən nəsi yələmun, lə yələmun. Həmçinin insanların çoxu bilmir. Yəni, çoxluğu dəlil gətirməyin ki, kim onun cəmaatı çoxdursa o haqq yolunu. Necə ki, sufilər indi onu dəlil gətirirlər. Biz də əgər batıl yoldasa, bizim o qədər ardıcılarımız var. Biz bir yığışanda 50 min insan yığışır və ya 30 min insan yığışır. Nəyi dəlil gətirirlər? Çoxluğu, haqq yolunda olmağı nəyi dəlil gətirirlər? Çoxluğu. Bu kimlərin əlamətidir? Məkkə müşrikləri. Məkkə müşrikləri də həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmə tabe olmurdular. Deyirdilər ki, onlar batıl yolda. Nəyə görə? Deyir, onlar azdır. Əgər onlar haqq yolunda olsaydı, insanların hamısı onlara tabe olardı. Amma bizim ətrafımızda çox insan var. Ona görə biz nədir? Deməli, haqq yolunda olan bizik. Bu, cahiliyyə məsələləridir. Və burada buyurur ki, وَمَا وَجَدْنَا لِأَكْثَرِهِمْ مِنْ أَحْدٍ وَاِنْ وَجَدْ أَكْثَرَهُمْ لَفَاسِقِينَ Yəni, altı buyurur ki, onların çoxunu biz fasiq olduğu görür. Yəni, insanların çoxu nədir? Fasiqliyi daha çox nədir? Meyl edirlər. Ümumiyyətlə, mizan bizim əlimizdə tərəzi çoxluq və azlıq deyil. Əlimizdə tərəzi nədir? Haqq. Kim haqq yolunda olarsa, istər tək olsun, odur düzgün yolda olan. Ona tabi olmaq lazımdır. Əgər çoxluq batil üzərində qurulubsa, əksinə, ona tabi olmaq düzgün deyil. Çünki biz ibrəti nəyə götürürük? Haqqı ibrət götürürük. Ona görə alimlərin gözəl bir sözü var. Əl-haqqu lə yə'rafu bir-ricəl. Haqq deyir, kişilərlə tanınmaz. Əksinə deyir, kişilər haqqla tanınır. Subhanallah, gözəl sözdür. Yəni, kişilər haqq kişilərlə tanınmaz. Yəni, insanla tanınmaz haqq. İnsanın çoxluğu ilə tanınmaz və insanın əzəməti ilə və ya insanın sözünə xeyr. Əksinə, insanlar nəyə görə ucu olur insanların gözündə və nəyə görə tanınır? Haqq yolu ilə getdiyi üçün. Əgər kim haqq yolundadırsa, o az da olsa belə, o düzgün yoldadır. Ona görə Allah Taala əvvəlki ümmətlər barədə xəbər verir ki, əksinə, əvvəlki ümmətlər nə idi? Az idi. Əvvəlki peyğəmbərlərə tabi olan az idi. Onda demək belə çıxır ki, onlar haqq yolunda deyildi. Allah Taala buyurur ki, Hud surəsi 40-cı ayədə وَمَا آمَنَ مَعَهُ إِلَّا قَلِيلٌ Ona deyir, ancaq deyir, az bir insan tabi oldu. Peyğəmbərdən danışır. Yəni, bu o kəslər ki, çoxluğu dəlil gətirirlər haqq yolunda olmağa, onlar ən gözəl nədir? Cavabdır. Nedir ki, Peyğəmbər s.ə.v hədisdə buyurur ki, ümmət deyir, mənə göstərildi. Yəni, qiyamət günü o insanlar ki, məhşərə gəlirlər, onlar mənə göstərildi. Və gördüm ki, Peyğəmbər gəlir, onunla ancaq bir nəfər var. Peyğəmbər gəlir, deyir, qiyamət gün gələcək, onunla ancaq 10 nəfərə yaxın insan var. Peyğəmbər gələcək, deyir, onunla deyir, heç kimsə yoxdur. Heç kimsə ona iman gətirməyib. Deməli, o Peyğəmbər haqq yolunda olmayıb? Xeyr. Yəni, çoxluğu dəlil deyil. Və görəcəm ki, deyir, yəni, ən çox da nədir? Görəcəm ki, bir toplum gəlir, qara toplum gəlir. Çoxluğu göstərir. Deyəcəm ki, budur mənə deyir, xeyr, bu deyir, Musanın ümmətidir. Və ondan böyük deyir, bir qaraltı görəndə, deyirlər, sənin ümmətin budur. Bu dəlildir ki, Peyğəmbərdən, yəni Məhəmməd Peyğəmbərdən əvvəl ən çox kimə tabi olunub? Musa əleyhissalama tabi olunub. Ən çox. Bu hədisə gəlir. Ona görə ibrət çoxluqla deyil.
Və ya məzhəbdə, bu məzhəbdə çox insan dəstəkləyir, bu yolu çox insan dəstəkləyir. Xeyr, əksinə, kim haqqı haqdan yapışarsa, odur necət tapan. Nə qədər istər o batılı insanlar dəstəkləsinlər, insanlar onu qorusunlar, onu müdafiə eləsinlər. Xeyr, insan heç vaxt ondan nicət tapa bilməz. Ancaq sən haqla yapışsan, nicət tapa bilərsən. Necə ki, Peyğəmbər s.ə.v. hədisi buyurur ki, Bədə əl-İslamu qaribən və səyəudu qaribən kəmə bədə. İslam deyir, qərib olaraq başladı. Yəni, İslam başlayanda Peyğəmbər s.ə.və tabi olanlar az idi. Həmçinin də qərib olaraq başladığı kimi qayıdacaq. Bu nəyə dəlildir? Vaxt gələcək, İslamdan insanlar az olacaqlar. Deyir ki, Peyğəmbər s.ə.v. o vaxt ki, şərin, fitnənin, zalətin çoxaldığı vaxtda Peyğəmbər s.ə.v. göndərildi. İnsanlardan və ya qəbilələrdən çox az insan var idi ki, Peyğəmbərə tabi olurdu. Və o cəmiyyətdə, o ictimaiyyətdə bunlar qəriblər sayılırdı. Peyğəmbər s.ə.v. göndərilmişdi o kəs ki, o qövmə ki, artıq küfür, artıq şirk, dənizlərin dalğaları qədər nədir, hər yeri bürümüşdü. Peyğəmbər s.ə.v. dəvət etməyə başlayanda bir nəfər, iki nəfər başladı bir İncil tabi olmağa və sonra yavaş-yavaş çoxaldı. Necə ki, rivayətlərə gəlir ki, Darul İbn Arqam, İbn Arqamın evində toplanırdılar, az idi. Yəni, burada müəllif demək istəyir ki, amma Qureyş çox idi, hamısı Qureyşi dəstəkliydi. O deməkdir ki, Qureyş haqq yolundaydı. Xeyr, Qureyş bunu iddia eləyirdi və deyirdi, əgər onlar haqq yolunda olsaydılar, çox insan tabuladı. Amma Allah tamamına ne nədir? Bunların hamısının dəlillərini baltı saydı və dedi ki, haqq odur ki, tək insan da olsa, haqq üzərində olsa, o cəmaat sayılır əksinə. Necə ki, Peyğəmbər s.ə.v. hədisdə buyurur. وَاِنْ تُتِ اَكْثَرَ مَنْ فِي الْاَرْضِ يُدِلُّكَ اَنْ سَبِلِ اللّٰهِ Dedik ki, əvvəl qeyd etdiyimiz kimi, sən də yer üzərində çoxluğa tabi olsan, onlar səni Allah yolundan azdırarlar. وَمَا اَكْثَرَ النَّاسِ لَوْ حَرَسَ بُمُؤْمِنِينَ Sən əgər insanların çoxunu mömin etməyə çalışsan da, amma sən edə bilməzsən, yəni ancaq onları möminliyi verən, imanı verən kimdir? Uca Allah.